Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Çin ordusuna əmr verildi. Cəhdlərin qarşısı qətiyyətlə alınacaq. Çin ordusu yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib. Publiki az xəbər verir ki, bu barədə Çin Xalq Respublikasının Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, ABŞ Kongresinin Nümayəndələr Palatasının sədri Nancy Pelosi'nin Tayvana səfəri fonunda Çin Xalq Azadlıq Ordusu əks tədbir kimi bir sıra məqsəd yönlü hərbi tədbirlər həyata keçirəcək. Çin Müdafiə Nazirliyinin rəsmilərinin sözlərinə görə ölkə ordusu dövlətin suverenliyini və ərazi bütövlüyünü qətiyyətlə qoruyacaq, eləcə də kənar müdaxilələrin və Tayvanın müstəqilliyinin təşkili üzrə əbəs cəhdlərin qarşısını qətiyyətlə alacaq. Xəbər verdiyimiz kimi Nancy Pelosi'nin olduğu təyyarə avqustun 2-sində Taipei hava limanına inib. Bundan sonra Çin Xarici İşlər Nazirliyi ABŞ Kongresinin Nümayəndələr Palatasının sədrinin adaya səfəri ilə bağlı etiraz edib. Pekin Vaşinqtonun bu addımını qınayıb. Tayvanla həmsərhəd əyalətdə Çinin hərbi texnikası yerləşdirilib. Konkret az xəbər verir ki, bu barədə Reuters məlumat yayıb. Çinin Tayvanla həmsərhəd olan Fujian əyalətindən videolar yayılıb. Orada Çin tank və digər döyüş maşınlarının adaya doğru hərəkəti əks olunub. Bundan əlavə sosial şəbəkə istifadəçiləri F-16 ballistik raketlərinin sahilə ötürülməsini də lentə alıblar. Oxşar videolar Tayvan sakinləri və jurnalistləri tərəfindən də yayımlanıb. Belə ki, Tayvan hərbi hava qüvvələrinə məxsus qırıcı təyyarələrini ABŞ hökumətinin xüsusi təyyarəsi müşayiət edib.